Salam arz edirəm siz əziz proqramını görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlil Cəliliyəm. Həmkarımla baxam Babaki yazdı. Bu proqramını sizə ira veririk. Bu proqramda bir baxışımız olacaq keçən həftələrdə ittifaq düşən neçə xəbərə. Əvvəl xəbər budur ki, eşidibsiniz ki, keçən çarşənbə Bəhmənin 29-unda Şəhristanı Sisəxdə Ustanə Kəhkürüyev boy rəhmətdə zilzil olubdu. 5-6 şirişdirdə ki, təribən 14 min insanın zindəqanlığının təhd təsir qərar verirdi və onları evsiz edibdi. Bu soyuqda avar olublar və o qədər imkanatı yoxdur. Bizə bu bərnəmədən istəyir ki, esas həmdətliq nişan verir onlarla və istəyir ki, xalqdan hər yerdəki imkanları vardır, əllərindən gəlir. Onlara köməklik eləsində bilirsiniz ki, dövlət onlara müzəməli köməklik eləmir, soyuqda qalıblar və məcburdurlar ki, çoxları maşınlarda qalırlar və qonşu-qonşunun evində qalır və evlər deyirlər ki, zilzilə evlərə xəsarət vurubdur, hər an mümkün deyə evlərə yenə yıxılar, orada zindəqanlıq elə bilmirlər ki, dövlətin vəzifəsidir bunlara gəl köməklik eləyə və sizin də əlinizdən gəldikcə bunlara köməklik eləyəsiniz və dövlət gəfşələ qalarsınız bunlara iskan verə bunlara münasib bir yerlərdə. İkinci xəbər budur ki, təribən hududu 100 nəfər siyasi zindanlardan ki, müxtəlif zindanlardadır, evin zindanında, Qohərdəş zindanında, Vəfa Şafuya və Adilabad zindanındadırlar. Bir dənə bəyanıya veriblər və imzalayıblər ki, Behnami Məhcubunun şəraitinin uğrunda və deyiblər ki, Behnami Məhcubunun Cümhur İslamı davadərmanından ki, zad elibdi, qoymuş davadərmanını yetişə və düzəməlli yetişməkdir, behtaşı lazım biləsinə. Və etiraz edilir bu vəziyyətə və deyib ki, zindanların haqqı vardır, haqqları vardır, dəva dərmanlara, dəstrəsliqləri ola və Cümhur İslamı ki, bu adamları zindanda saxlar, gərək bunlara imkan verir ki, dəva dərmana dəstrəsliqləri ola. Və bunun idamasında bir xəbərdə ki, vardır, Urmiyyədən budur ki, Hamidi Qaraoğlanı ki, Urmiyyədə zindanıdır. Siyasi zindanıdır və edama məhkum olmuşdur. Yaxşı xəbər budur ki, bunun hökmü edamı ləğv olubdur. Munta 13 il biləsinə kinlənəsi də bir dənə video klub doldurubdur və pəxş edibdir və xalqdan köməklik istəyibdir və deyib ki, mənim oğlum heç cürmə mürtəkib olmuyordu, fəqət bir dənə fəal ictimaidir və öz haqqını mümkün deyib etiraz edibdir öz haqqının zayi olmağına. Deyib ki, mənim oğlumun heç cürlü yoxdur, gərək bir lafazda azadır və biz də sizdən istəyirik ki, bu dərxasına müsbət cavab verəsiz, özünüzdən video klip doldurasız, göndərəsiz və deyəsiz ki, biz də bu Hamidi Qaraoğlanının azadlığını istəyirik. Üçüncü xəbər, Əbülhəsəni Mehtəvi nümayəndəyi İsfahan Məclis Xubraqanda deyib ki, arvadların düşərxə səvarlıqları Allaha toxundur. Bu da gülməli bir sözdür. Və onun idamasında da və görübsünüz ki, arvadlar nəcə düşərxə səvarlıq edirlər və dərbağa bunlara deyirlər ki, biz sizin heç qanunlarınızı, heç sadığınızı qəbul edəmirik. Siz özünüzə hər kimi toxundur, olur olsun. Biz istəyirik insan əxlərimizi ələ gətirək və biz insanıq. Bizi məhrum eləyə bilməzsiniz ki, düşərxə səvarlıqdan və biz düşərxə səvarlıq öz həqqimizdir. Görürsünüz ki, düşərxə səvarlıqca əl vururlar və Atfi Səid Nəcad da Müdrikulli Banvanı Sazımanı Təbliqatı İslamı deyibdi ki, arvadların zəhnləri münhərif olur İranda dərvaqə. Deyir ki, mənzuru budur ki, ora ki, etiraz edirlər və Cümhur İslamının qanunları ayaq altında qoyurlar, onlar münhərifdir. Biz arvadlarda istəyirik ki, siz münhərifsiniz, siz cəmanı bu vaziyyətə salıbsınız, öz fasid qanunlarınızla, fasid hökumətinizlə o cəmanı bu vaziyyətə salıbsınız, siz fasid. İmam Cümhəyə İsfahan da gəlibdir, danışıbdır, deyib ki, təxsirlər bir-iki nəfərin izadə deyil, bir-iki nəfəri məhkum eləyəkdir. Vəqa istəyir ki, deyək ki, mərdum bu hükuməti məhkum eləməyin, təxsir bahalıq bəlli də haradan gəlir. Cəməyə bəllidir ki, bahalıq haradan gəlir, müsabbilər şimdi. Bir xəbərdir ki, vardı, müavin fərmandar Şəhristan Xuda Afərin ki, Azərbaycanı şərqdədir, deyibdir ki, 37 fəqərə
qızların 15 yaşından aşağı zad olubdur. Bunların izdivacı verib, ara veribdir. Bu da vaqa arvadların haqqında bir dənə cinayətdir ki, bunlar gəlib durdurlar. Bunlar uşaqlara vaqan rəvani asib vurur və cismi lazımdan asib vurur. Və belə məlum olur ki, 18 yaşından aşağıdakı uşaqlar ki, məsələn, zorla bunlara ərə verirlər. Təcavüzdür bunlara, bunların lihazı ruhu, cismi, bunlara zərbə dəyir, bunlara gəlb bu qanuna gəlb. Əvəz ola, dərvaqa Cumhur İslamının təcavüzdür bu uşaqlara, bunda Cumhur İslamının zatları, məqamları deyirlər, bu adlı bir şeydir. Bunlar sinni buluğa yetişiblər, bu sinni yetişiblər ki, izdivac edə bilərlər. Dər vaqiyyət bu dəli və bunlarca uşaqdırlar, uşaq kəsə ailələr və 18 yaşında ki, bunların bu unvanı uşaq kəsə hüquqları rəsmiyyətə tanınlar. Və deyilir ki, ildə dərvaqa 9000 qız, 14 yaşından uşaq, aşağıdakı qız səbt olub ki, ərə verirlər. Bunlar nişan verir ki, ərvatların vəziyyəti vaqan İranda nəcür bir hüquqdurlar və nəcür bir hüquqda saxlanırlar. Səmirə Zərgəri, Sərmürəbbi, Timi Milli, İski Zənan. İranda elə bilmir ki, gədə ki, öz timi ilə xaricə və bu media ictimaiyyədə pəxş olubdur. Qoya bunun əri buna icazəyə xuruc verməyibdir. Görün ki, nə qətən İranda qanunlar arvatların zərərlədir və Cumhur İslamının qanunları arvatların zərərlədir ki, bir dənə kişi təsimdir ki, arvadına haqqı səfər verməyə. Arvadı ki, mürəbbidir, elə bilir ki, öz timi ilə səfərə gedə və öz timinin oyununda, eski öz adında şirkət edə. Bu qanunlar gərək əvəz ola və kamilən arvadlarla kişilərin həqləri bərabər olan bir qanunlar o camədə icraya qoyulur. Və söz ki, gəldi arvadların murdunda, buna da işarə edəm ki, Jacinda Ardern, New Zealand'in nəxus vəziri, eləmənib ki, biz mədrəsələrdə gərək bu vəsaili behtaşlı ki, vardır arvadların qaydəliklərinin burdunda lazım işlədilən vəsaili behtaşlı, gərək tamam mədrəsələrdə məccani şahidlərin, qızların ixtiyarında qoyula, ta o xanavadələr ki, o uşaqlar ki, imkanı malları yoxdur, bunlar məsələn alana təyyirlər, bunlar mədrəsədən qalmıyorlar. Görün ki, məsələn, bu, belə bir qanunlar gərək mədrəsələrdə və camədə icraya qoyula ki, uşaqlar bir xatirə fəqri malı mədrəsələrindən məhrum qalınmıyorlar. Bu da yaxşı bir işdir ki, və bundan qabaqsam ki, İskatlandıda əvvəlin kişifərdir ki, məhsulatı beşdaşdını uşaqların ixtiyarında, mədəsələrdə məccanı onların ixtiyarında qoyubdur. Bir naxoş xəbər ki, vardı ehtimalən eşidibsiz, budur ki, Rəcai Şəhər zindanında bir dənə arvad ki, edama məhkum olmuşdu, zindanın içində görür ki, obusları darı çəkiblər, dərvaqə həmli qəlbi biləsinə əl verir və orada dərvaqə canın əldən verir. Vəli, bavucudu bu, Cumhur İslamının edamçıları, Cumhur İslamının canı və cinayətkarları bunun cənazəsini aparırlar, dara çəkirlər. Əkizlərdə görürsünüz, bu bir vaqan cinayətdir. Ölünü, dirini Cumhur İslamı məmləkətdə dara çəkir, bu nişan verir ki, kimlər hükumət edirlər bu camiyə, hansı cinayətkarlar, hansı canilər bu camiyə hükumət edirlər. Və bir zətdə ki, son xəbər ki, son olmaya vəli bir xəbər ki, deyim ki, deyib ki, Xamenei öz xanlanlığında Təbrizdə, Təbrizin Bisnor Bəhmən qiyamının mordunda qoya xanlanlığı qalibdir və deyib ki, xalqın həssasiyyəti bu məsələ, müşkilatə ki, vardır fəsadın mordunda həssasiyyət nişan verirlər. Bu nişan verir ki, inqilabın armanların təqib edirlər. Biz istəyirik ki, əvvələn qiyamı Bisnohu Bəhmən ki, Təbrizdə oldu, padqanları xəlisləri elədilər və bu işi yenə görəcəklər İranda, padqanları xəlisləri eləyəcək və Cumhur İslamının nizamın yırlarının, müsələn yırlarının gələdə bir dəfə də xəlisləri eləyəcəklər. İkimizin üçdə istəyirəm deyəm budur ki, siz özünüz, tamam hükumətiniz başdan yuxarı fasizsiz,
inqilabın armanları, sizin inqilabınızın, yəni dərbaqa Cumhur İslamının armanları fəsadın əleyhinə mübarizə eləmək deyil. Xax o zaman ki, inqilab elədilər, asayiş, aramış və refah o azadlıq üçün inqilab elədilər. Vəli siz gəldiniz, hükumət İslamı gəldi bu inqilabı şikəstə çəkdi, gəldi bu inqilabı uğurladı və xalqı daliyə vurdu, adam öldürdü, qan tökdü və siz dərbaqa bu inqilabı uğurladınız və sizi də yenə bir ayrı bir inqilabla xalq sizi aşağı çəkəcək və sizi qüvvətdən aşağı çəkib təzə bir cəma, mürəffəh bir cəma, azad bir cəma, insanlara layiq olan bir cəma quracaqla özlərinə. Siz bu cəmanın idarə edənləri dərsiz, siz bu cəmanın nümayəndələri dərsiz, siz bu cəmanın, siz bu insanların qatilisiz. Və sizi hükumətdən aşağı çəkəcəklər və siz mühakimə edəcəklər və sizi lazım olan cəzaya yetirəcəklər. Lazımdır ki, Cümhur İslamının mordundakı danışdıq. Bir dənə bir yerdə mən bizə gördüm ki, Cümhur İslamını təsif eləmişdi. Bir dənə YouTube-da bir nəfər yazmışdı. Onu eyni onu sizin üçün oxuram. Bu YouTube-da yazıbdır ki, Cümhur İslamının mordunda. Cümhur İslamı bu geçən 42 ildə danışı suxangu yox, bəlkə yalançı təhvil verdi cəmiyyə. Müəllim yerinə müəmməm təhvil verdi cəmiyyə. Qazi yerinə cani təhvil verdi cəmiyyə. Mədrəsə yerinə zindan, danışqah yerinə padqan, mütəxəssis yerinə bəsici və refah yerinə böhran yaratdı. Və hünərmənd yerinə hünər furuş, hünərin satan yarattı. Bimaristan yerinə imamzada yarattı, imamzada düzəltdi. Və diplomat yerinə terörist təqdim elədi. Bu bir nəfərin tərifidir Cümhur İslamının mordunda. İstədim sizinlə arada qoyam. Beləliklə, dərbağa bərnamamızın axırına çatırıq və bilirəm ki, bir dəqiqə vaxtımız vardı, vəli burada mənim söhbətlərim sona çatır. Və sizin hamınıza xoşlu gecə gündüz arzulayıram və baba ki, yazdım ki, mənlə həmkarlıq elədi. Bu bərnamamızda yerə verdiyiniz üçün təşəkkür edirəm. Və bir dəfə də ki, istəyirəm ki, deyəm ki, televizyonun aşağı qismətində gördüyünüz şumarı telefonun tərəqindən hətmən bizimlə təmasda olun. Bu bərnamaların borunda özünüz əlatınızı bizə deyin. Peyam qoya biləsiniz bizə. WhatsApp tərəqindən ya Telegram tərəqindən biz peyamları istəsəz öz səsinizlə pəxş edə bilərik. Sizin hamınıza xoşlu gecə gündüz arzularım. Hoşça kalasınız.